ətrafımda problemlər var idi eşitmə danışmasında. Sadəcə olaraq bu şəhərdə yaşadığım kimi bildim burada mərkəz açılır və məlumatım oldu. Məlumatım oldu və gəldim bura, buradan yararlandım və xeyrində gördüm. Uşağım üçün çox xeyrini gördüm. Yəni danışmasında, rəngləri və s. saymaq, müəllimələrin sayəsində, ən başda Nura müəllimənin sayəsində mənim uşağımda irəliləyişlər oldu. Nə qədər tez düşürlərsə, üstünə uşaqlar da əlilliyin qarşısını almaq üçün o qədər müəllimlər üçün asan da olur onları öyrətmək.